bu gün şəhid Məqsəd Həsənovun ad günüdür. Məqsəd Mahiroğlu Həsənov 21 noyabr 1991-ci ildə Ağdam rayonunda anadan olub. Ağdam rayonu Ermənistan silahlı qüvvələri tərəfindən işğal edildikdən sonra Məqsədin ailəsi məcburi köçkün həyatı yaşayıb və Çadır şəhərciyində məskunlaşıblar. Məqsəd 1997-ci ildə Türk Çadır şəhərciyində ibtidai təhsilə başlayıb. Azərbaycan dövləti məcburi köçkünlər üçün yeni qəsəbələr salmağa başlayanda Məqsədgilin ailəsi 2-ci Baharlı qəsəbəsində yeni mənzillə təmin edilib. Məqsəd orta məktəbin 6-cı sinifinə dək təhsil alıb, sonra isə ailəsinə maddi köməkli göstərmək üçün işləməyə başlayıb. 2008-ci ildə Məqsəd Həsənov həqiqi hərbi xidmətə çağırılıb. Hərbi xidmətini Bakıdakı N saylı hərbi hissədə keçib. Hərb sahəsinə marağı olduğundan ordu sıralarında qalmaq istəyib. Lakin ailənin yeganə oğul övladı olduğu üçün valideynləri razı olmayıb. Hərbi xidmətini başa vurduqdan sonra Məqsəd Qazaxıstana gedib və bir müddət orada çalışıb. Yenidən vətənə qayıdan Məqsəd Həsənovun hərbiçi olmaq istəyinin qarşısını bu dəfə artıq heç kim ala bilməyib. O hərbi kursantlıq kurslarına yazılıb. Gədəbəy, Ağdam rayonlarında müddətdən artıq həqiqi hərbi qulluqçu kimi xidmət edib. Sonra Məqsəd Həsənov Göranboy rayonu ərazisindəki N saylı hərbi hissədə xidmətini davam etdirib, ailə qurub. 27 sentyabr 2020-ci il tarixində başlanan Vətən müharibəsinin ilk dəqiqələrindən Məqsəd Həsənov döyüşlərə atılıb, cəsur döyüşçü kimi düşmən mövqələrinə sarsıdıcı zərbələr vurub, Suqovşanın azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Vətən müharibəsinin 7-ci günü Məqsədin idarə etdiyi hərbi maşın düşmən tərəfindən vurulub. Döyüş yoldaşlarından bir neçəsi şəhid olub. Bu hadisədən sonra evlərinə zəng edən Məqsəd anasına kaş mən də şəhid olaydım deyib. Bir neçə gün sonra, oktyabrın 6-sında Məqsəd Həsənov Suqovşanın uğrunda gedən döyüşdə yaralanıb. Yaralı olmasına baxmayaraq, yaralı digər döyüşçüləri döyüş meydanından çıxarmağı bacarıb. Yaralı halda yaralıları daşıması qan itkisinə səbəb olub və Məqsəd Həsənov qəhrəmancasına şəhidliyə ucalıb. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatıldığı və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Məqsəd Həsənov ölümündən sonra Vətən uğrunda medalı Azərbaycan ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını uğurla yerinə yetirdiyinə, düşmənin əsas qruplaşmalarının məhv edilməsi ilə qoşunların döyüş qabiliyyətinin qorunub saxlanılmasında fərqləndiyinə görə cəsur döyüşçü medalı, Suqovşanın işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidlik və şücayət nümayiş etdirdiyinə görə Suqovşanın azad olunmasına görə medalı ilə də təltif edilib. Başını dik tut, şəhid anası! Başını dik tut, şəhid anası! Şəhidlər, biz sizi heç unutmarıq! Şəhidlər, biz sizi heç unutmarıq! Yaşa, var ol, bütün Azərbaycan! Yaşa, var ol, bütün Azərbaycan! Əziz atalar, əziz analar, əziz şagirdlər, əziz müəllimlər, əziz qazi qardaşlarımız. Mən tədbirimizə başlamamışdan öncə istərdim Azərbaycanımızın ərazi bütövlüyü uğrunda öz şirin canlarından keçmiş şəhid qardaşlarımızın ruhunu bir dəqiqəlik sükutla yad eləyək. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, məqamlarını uzaq eləsin. Bu günlərim sənin görüşünə, həm sənin anaların, həm qardaşlarının ataları, o cümlədən sənin təhsil aldığın Baharlı 2 saylı
Qəsəbə Tam Orta Məktəbinin müəllim-şagird kollektivi. O cümlədən bizim həmişə bütün tədbirlərimizdə iştirak eləyən və həmişə də öz sözləri ilə bizim gənclərimizə örnək olan şəhid ailələrinin işləri üzrə şöbə müdiri Samir müəllim və həmişə şəhidlərimizə vəzifəsindən asılı olmayaraq bir vətəndaşlıq öz borcun yerinə yetirən şəhər nümayəndəliyimiz Pənah müəllim burada iştirak eləyir. O cümlədən bizim Rahib Məmmədov adına Döyüş Şöhrət Muzeyinin rəhbəri Sahib müəllim iştirak eləyir. Və bizim 1-ci Qarabağ müharibəsində İgid Qəhrəman Qazi qardaşımız burada iştirak eləyir, Rizvan əmi. Və bizim həmişə fəxrlə adların çəkdiyimiz bizim şəhidlərimizin canlı şahidləri, yəni qazi qardaşlarımız burada iştirak eləyirlər. Dostumuz, vətənpərvər qardaşımız Nemət müəllim kollektivi ilə birlikdə, tələbələri ilə birlikdə bu günlərin burada iştirak eləyir. O yarasına bir balaca da olsa məlhəm çəkir. Çünki onlar oğul itiriblər, biz də qardaş itirmişik. Bir daha deyirəm, bizim həmişə borcumuz odur ki, şəhid analarına, şəhid atalarına, şəhid bacılarına, qardaşlarına, şəhid yoldaşlarına, şəhid balalarına çox qayğı ilə yanaşaq. Dünən bizim igid qəhrəman oğullarımızın sayəsində Ağdamımızın işğaldan azad olunan günü idi. Biz dünənlərim şəhid ailələri ilə birlikdə getdik, Ağdamımızı gəzdik. İmarətimizi gəzdik, Şəhidlər Xiyabanını gəzdik. O cümlədən Xan kəndinə getdik. Yol boyu gedəndə həqiqətən bir şey düşünmüş. Mən xahiş eləyirəm, ora ziyarətə gedənlər, ayaq basdığınız yerlərdə bilin ki, orada hər bir qarışda şəhid qanı var. Oranı zibilləməyik. Və həmişə ora gedəndə ən birinci şəhidlərimizin xatirəsini yad eləyin və şəhidlərimizi həmişə orada bilin ki, onların ruhu oradadır. Bax, onu yadınızda saxlayaq. Mən bir daha Abəniz xala, Allah səbrinizi versin və məqsəd qardaşımızın igidliyindən, qəhrəmanlığından bizim Samir müəllim danışacaqdır. Sözü Samir müəllimə vermək istəyirəm. İlkin olaraq onu nəzərinizə çatdırmaq istəyirəm ki, məqsəd 1991-ci ilin noyabrın məhz bu günü Ağdam rayonunda, Ağdam şəhərində dünyaya göz açmışdı. Və 2 yaşında ermənilər işğalçı ermənilər tərəfindən öz doğma yurdundan qaçqın düşərək Türk Çadır şəhərcində yaşayır və daha sonra orada orta məktəbi bitirir və daha sonra isə Baharlı qəsəbəsində qaçqınlar üçün salınan şəhərcikdə, müvəqqəti şəhərcikdə yaşayır və hərbi xidmətini başa vurduqdan sonra məhz evin yeganə oğlu, tək oğlu o hərb peşəsini seçir və hərbi, müddətdən artıq hərbi xidmət qulluqçu kimi hərb sahəsinə yiyələnir və 10 ildən artıq bir müddətdə hərbi xidmətdə olur və vətənin üstlər aprel döyüşlərində və digər səngərlərdə daim vətəninə, millətinə xidmət edir. 44 günlük vətən müharibəsində isə Su Qoşanın, Tərtərin, Ağdərənin azadlığı uğrunda qəhrəmancasına şəhid olur. Bəli, mən Qorxmaz müəllim bir çox mövzulara toxundu, ancaq onu nəzərdə çatdırmaq istəyirəm ki, ümumiyyətlə bizim bütün şəhidlərimizin qəhrəmanlığından həmişə danışırıq tədbirlərdə, fürsət yarandıqca. Ancaq məqsəd, biz Aybəniz xala ilə tez-tez söhbət edirik, ancaq o tək olduğunu və ümumiyyət evinin gözünün ağqarası bir oğlunu vətən uğrunda şəhid verdiyini dilə gətirir. Amma mən ona həmişə bildirirəm ki, sən tək deyilsən, bütün bu gənclərimiz, bizim o həqiqətən də Azərbaycan gəncliyi, qazilərimiz, hamısı bizim bütün şəhid analarının bir övladlarıdır. Onların, onun döyüş yoldaşları mütəmadə onu ziyarət edirlər. Bəli, yəni itki oğul itkisidir, övlad itkisidir. Yəni gənc ana saçı bir maaq bağarıb. Mən onlarda evi ziyarət edərkən
onun öncə olan şəkillərinə baxıram və müharibədən sonra olan şəkillərinə baxanda elə bil aradan 30 il, 40 il vaxt keçib. Yəni, bütün şəhid analarına, şəhid atalarına biz tədbirlərimizdə ancaq səbr dilərik. Onlara bu ağrı, acını, bu kədəri çəkmək üçün ürəklərinə dözüm Allah taladan diləyirik. Amma bayaqlarım, Qorxmaz müəllim vurğuladı, bildiyiniz kimi dünənlərim məhz məqsədin böyüyüb doğulduğu Ağdam şəhərinin işğaldan azad olunduğu gündür. Yəni 30 il ərzində biz həmişə 23 iyulu demişik ki, Ağdamın işğal olunduğu gündür. Ancaq bundan sonra biz həmişə 20 noyabrı Ağdamın işğaldan azad olunduğu gün kimi, bayram kimi qeyd edirik. Və dünən bütün Ağdam ictimaiyyəti, Ağdam əhalisi, demək olar uşaqdan böyüyə hər kəs buradaydı. Yəni, və bundan sonra məhz biz yaxınlarımızı itirən zaman biz yəni yas saxlayırıq, qapımıza qara bağlayırıq, yəni onun hüznünü yaşayırıq. Amma bayramlarımızda nə edirik? Toy bayram edirik, şadyanalıq edirik. Məhz dünən bayram, məhz bu igid qəhrəmanların bizə qazandırdığı bayramı bütün Bakıdan bura yüzlərlə insanlar gəlmişdi. Məhz həmin bayramı sizin oğullarınız bəxş edib Azərbaycan xalqına. Yəni, ola bilər hər hansı bir yerdə, hər hansı bir şəxslə narazılıq olar, istər qonşu ilə, istər hansı bir idarədə, hər hansı bir yerdə. Amma mən sizi inandırıram ki, bütöv millətimiz sizin qədrinizi bilir, həmişə dilinə gətirir. Yəni, işğaldan azad olunmuş rayonlara gedən insanların çəkilişlərinə baxsan, yəni o istər Şuşasında, istər Xankəndində, istər Ağdamda, yəni onlar hamı çəkib statusa qoymuşdur. Ağdamın Şəhidlər Xiyabanını ziyarət edən insanlar, orada Allahverdi Bağırovun, Fred Asifin məzarını ziyarət edən bütün insanlar, dünənlərim bütün şəhid analarına Allahdan səbir dedirdilər, şəhidlərimizə rəhmət dedirdilər ki, biz onların sayəsində məhz bu qüruru yaşayırıq. Bu günlərim Ağdam şəhərində, dünən orada ziyarət edən zaman gördünüz yəqin ki, neçə də binalar tikilir, məktəblər tikilir, peşə məktəbi, uşaq bağçaları, orta məktəblər, böyük sənaye parkları salınır. Bəli, yəni bu oğulların məhz bir amalı var idi ki, torpağımız işğaldan azad olunsun, biz düşmənin gözünün içində düz baxaq, bizim babalarımızın qəbri, analarımızın, atalarımızın qəbrinin orada düşmən taxtağında qalmasın, onların ruhu yəni azad olsun. Bu günlərdə, bu gün məhz 33 yaşını qeyd edən bir oğul hansı ki, özü yəni bizim aramızda deyil, cənnətdədir və inanın, məhz bu dəqiqə onun ruhu şad. Dünənlərim, mən yüzlərlə insan, Ağdamlılar müxtəlif rayonlardan gəlmişdir. Hansı ki, onların içində ziyalı olsun, sahibkarlar olsun, gəlib Ağdama getmişdilər. Oradan bəlkə də yüzlərlə zəng gəldi. Hamı öz minnətdarlığını bildirdi ki, yəni biz məhz bu gün bizə bəxş edən bütün şəhid analarına, bizim şəhid atalarına, bizim onlara olan o hörmətimizi, rəğbətimizi, salamımızı çatdı. Yəni, mən bir daha bütün şəhid analarına Allah Taaladan səbir diləyirəm. Sizin bugün fürsət yaranıb məqsəd qardaşımızın mövlud günüdür. Mən bu fürsətdən istifadə edirəm. Və biləsiniz ki, bu müqəddəs yer daim ziyarət olunacaq. Burada salınan parklar və gələcəkdə burada görüləcək işləri inşallah ki, qısa zaman ərzində görüləcək. Yəni, 91-in, 94, 93, 94-cü illərdə yəni Ağdamın şəhidlərinin şəhid vermək sayına görə, rəqəminə görə, ölkə üzrə birinci yerdədir. Ancaq bizim orada qəhrəmanlarımızın qəbirləri oradaydı, amma biz oranı ziyarət edə bilmirik. Məhz 44 günlük müharibədə xalqımızın birliyi, Cənab Ali Başkomandanın rəhbərliyi, dəmir yumruğu sayəsində, igid qəhrəman qardaşlarımızın canı qanı bahasına, analarımızın duası nəticəsində, Allah Tala bizim bu haqq savaşında bizim yanımızda olduğuna görə biz bu torpaqlarımızı işğaldan azad etdik. Və bugün həmin o milli qəhrəmanların, orada olan şəhidlərimizin məzarları ziyarət olunur. Orada hansı ki görmüşsünüz, orada istər 1-ci Qarabağ müharibəsi, istər 2-ci Qarabağ müharibəsinin bütün şəhidlərinin orada adları rəsmiləşdirib, onları orada lövhə salınıb, ziyarətgah üçün yer düzəldir. Bəli, indi inşallah ki, yaxın zamanlarda Ağdam rayonun kəndlərinə köç başlayacaq. Daha sonra Ağdamda böyük universitetlər fəaliyyətə başlayacaq. O zaman bizim burada tədbirdə olan, hansı ki məqsədin oxuduğu məktəbdə olan yeni məqsədlər orada ali təhsil alacaq. Yəni, bilirsiniz əziz insanlar, yəni heç kəs bu dünyanı tutub getməyəcək. Yəni, hər birimizin burada bəlli yaşda insanlar var, hər biri
müxtəlif vaxtlarda cavan atasını da itirib, cavan anasını da itirib, qardaşını da itirib. Yəni bu dünyanın hər üzünü görüb 30 il yəni əziyyət çəkib şəhərcikdə. Bəlkə də bu qəhrəmanları bir qarnı tox, bir qarnı az yetişdirmişsiz, böyütmüşsüz. Amma inanın bundan sonra xoşbəxt günlər qarşıdadır. Sizin nəvələriniz xoş günlər görəcək. Yəni həmişə də sizi yad eləyəcəklər və bilin harada Azərbaycan bayrağı dalğalanırsa orada sizin əməyiniz var, sizin zəhmətiniz var. Fəxrlə, qürurla bizim məktəblilər gələndə qeyd edirlər ki, başınızı diş tutun, şəhid atası, şəhid anası. Yəni o söz ona görə deyilir ki, siz qürrələnin, bununla fəxr eləyin, sinənizi qabağa verin ki, sizin böyütdüyünüz məhz oğullar bu torpaqları işğaldan azad etdi. Yəni daha çox danışmaqlar, mütəmadi tədbirlərdə vurğuluyuruq, yəni məktəblərdə vurğuluyuruq biz bunu. Amma elə fürsət düşdükcə də bu tədbirdə olan bu insanları, bu məktəblərə onu qeyd eləmək istəyirik ki, yəni bizim bundan sonra bir missiyamız var. Biz ancaq öz üzərimizdə çalışmalıyıq, daha çox oxumalıyıq, qrup yaratmalıyıq və inşallah yeni-yeni məqsədlər həmin torpaqda doğulacaq. Yeni-yeni inşallah oğullar orada yaşayacaq və o zaman onların ruhu şad olacaq ki, məhz bizim adımız yaşayır. Övladlarımıza məqsədlərin adlarını qoyacaq, digər şəhidlərimizin adını qoyacaq. O zaman onların ruhu şad olur. Mən bir daha Allahdan hər birinizə rəhmət diləyirəm. Bütün, bilirsiniz, ölkəmizdə dünya səviyyəli COP29 böyük bir mötəbər tədbir keçirilir və bundan bağlı rayon ictimaiyyəti, rəhbər şəxslər hal-hazırda Bakı şəhərinə yazam olunublar. Ancaq mən onların hər birinin sizə başsağlığını çatdırıram. Rayon rəhbəri başda olmaqla Allah Taladan hər birinizə səbir diləyirəm. Dünənki bayram münasibəti ilə də mən sizin hər birinizi təbrik edirəm. Bütün ağdamları təbrik edirəm. Və inşallah bundan sonra müharibə olmaz. İnşallah bizim, mən arzu edirəm ki, hansı ki, Aybəniz xala Ağdam şəhərindəndir. Ağdam şəhərinə köç eləyər və inşallah orada öz evində bütün şəhidlərimizin ruhuna bir çay süfrəsi, çay əsəni verir. O zaman onun qapısına gedərik və digər övladlarının, nəvələrinin xeyir işini görər. O zaman orada yığışarıq. Mən sizə hər birinizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Allah səbir versin bir daha hər birinizə. Kim deyir şəhidlər ölür yalandır. Şəhidlər torpağa yeni can verir. İllərdir yaralı idi Qarabağ. Şəhidlər, qazilər ona qan verir. Ömür boyu tarixə düşən bu anı, bu zəfəri. Unutmadıq biz heç an, unutmarıq heç sizi. Şəhidlik zirvəsini fəth etmisiniz siz hər zaman. Şəhidlik anını unutmarıq heç zaman. İgidlərin öz qanı ilə yazdı zəfər dastanı. 30 il gözləmişik bu tarixi, bu anı. Dəmir yumruq düşmənə öz yerini göstərdi. 44 günlük döyüşlər tarixi bir zəfərdir. Analar ağlamasın, şəhidlər ölməzdilər. Düşmənlər öz xoşuyla yurdumdan getməzdilər. 44 günə min ilin tarixini yazmışıq. Qarabağ Azərbaycandır, biz zəfər qazanmışıq. Bəli, bizə zəfər yaşadan igid qəhrəman oğullarımızı heç vaxtı unutmayaq, heç vaxtı da unutturmayaq. Təşəkkür edirəm və indi məşədimiz buyursun, şəhidimizin ruhuna dua olsun. فذاكر النفات ذكرى سيا ذكار من يغشى ويتجنبها الأشقى يحيى قد أفلح من تزكى وذكر اسم ربه فسلى بل ترسلون الحياة الدنيا والآخرة خير وبقى
Allah koysa bir dəfə də yığışaq. Yox, kişilər. Məqsəd həmişə mənə deyirdi ki, həqiqətən, öz kəlməsidir, özünün canı üçün. Deyirdi ki, kişi nədir ad gününə? Ona görə heç vaxt ad günü etməmişəm məqsədə. Şəhid olana qədər, şəhid olandan sonra ta bu günə qədər də ona söz vermişəm. Nə qədər yaşayıram, ildə 2 dəfə sənin məclisin quruşam. Söz vermişəm, öləm yenə dönmərəm bundan. Allah qəbul edir. İldə 2 dəfə məqsədin məclisini quracaq. 4 yaş olur.